Еще нам ажгала. Айна бақты қайыр. Дағыстанни радиончец әхліміз әлден беріш елға кивиған. Микрофон ерзі Юсуп Бабаев орна. Пульса нарсес ерсер Зайна Вахабу орна. Ахредын хабар бұл. Dağıstan Respublikanı Xarınqoy Ramazan Abdullatibov, Respublikanı Daxili İşbişin İçer Veteranlar, Təşkilat Qurmuşqanı Yücəli Xoni Seneka Təbrikavu, Təbriknik Ağızıya Eyivod, Təşkilat Qurmuşqanı Yığılışı Respublikanı Təhlükə Qozitya Avodun, Cəmiyyət Cinayət Qaraşıqı Qozitya, Şubu Kekan Yüqünü İşke İnsanarşın Dinç Asıda, Zı İnaman, Dağıstanın Polisiyen Geləcəğil Hagun Standartmış Ayğında İş Ağız, İşçi Respublika Enki Sakitnə Va Dinçlə Respublika Ülkes, Şöz Kırgın Canına sağa valla uğur bu arzulamışa. Tabrikka Dağıstan Respublikayına xərna Ramazan Abdullatibov. Sanıqa Dağıstan Respublikayına xərna Ramazan Abdullatibov Sabara Qahını Məhəşqalayına Mer Məhəmməd Süleymanovka, Provitelsi Vici Premierka Anatoli Karibovka, Madaniyyatda Minister Zarema Butayevka, Şaharni Markazi Kuşabşeyha İkras Kevci. Mana Şaharni Gamukani İkzani Senes Ökkekani İşbişka Diles Valenci Tanışkva, Radoplu Bulvari İkaranga Mağuz Sabara Tapşırıq Buğuvu. Mağuz Bardür bu Kraskalamış İdiyavu Tezi Yuvar İdiyozi, Kivi Yaran Kursu bu Kraskalamış İdiyavuqa Gora Mağuz Töhmet Tavu. Ülcümlü siftin yığılqası mamı abreka açısı lazım ba mağoy uvoyn. Mançıda savaydı Respublikanı xarungoy kar maselin dukanmışın hiydinci qabı abreka açısı ıqqan va uvo. Koynikini Respublikanı xarına Rasul Hamzatov'un duhaqqani prospekti ıqa. Mağın vaziyat mağız qabılı uqa deyş. Mağdı taasın işbişke cuka ivi karamışız tapşırıq bu uvo. Mançıda kıyamamı tezi alani poeziyen teatrı evuka. Kinya teatrın adın iş bu tam ekip otun bu. Kacınçke gaf kipinga Ramazan Abdullahi inayet uvu. Ahren ise mişe mehaşkalayız lazımı megan fıkır holi buka deyş. Hattanan binabı alişi selimde targa uka. Hayşte kılda kıldaşı mamı abreka adatçı otun bu. Yekun bu kekanga mangoy uvu. Bayramı gigalası hikka gırgın cigabı abreka açısıkan. Gidgılın iş bu tam ağız lazım da var mangoy qeyda u. Mançıda savayda Respublikanı xarınqoy, Məhəşqalayın cəmiyyət hiğançı qoyunu mayrın bayramışqa təbrik havu. Dağıstan Respublikanı xanı Ramazan Abdullatibov Xamukayın yıksan isiniz qasirin cagaran durnabı Rasiyen o addonani konserti ıxa. Konsert markazençi arini Rasiyen xalq artisti Yevgeni Xarışevçevi aqı. Mağoy cünü çıxış Rasiyen Federasiyeni Prezident Vladimir Putini cübabışka gidgıl. Qiyinin bayram qırgın Rasiyen cəmiyyatın bodun. Konserti müharibayın isemişiz qasirin məli bahavu. Konsertini əxri Ramazan Abdullatibov Yevgeni Xarışevçevi cünü doyildin səyat hadiyyəsi uvo. Dağıstan Respublikanı xanı Ramazan Abdullatibov Quzaynı Kafkazı cəmiyyəti ilə məlumat ikaran asosiasiyanı üzvübüşka qoruşmuşka. Mani deyiz asosiasiyacıq o dazirici kəpəsiyyəni qurmuşka. Mançıda maqsad Quzaynı Kafkazın cəmiyyəti ilə məlumat ikaran təşkilat pısacıqı xisavi vodun. O dazirici qədəsi isə mamışı Quzaynı Kafkazı ilə ikiyanı regiomuşun çəkmişkan qoruşma alğaz. İni eləs mamışın qoruş Dağıstan Respublikanı xanı Ramazan Abdullatibov ilgıcı. Qoruş əqanğa mağoy uvun. Zaxar jurnalist aşka yugun alaqa bu qurmuşka vodun bu. Maskavlı şahari işlemişikən qa Rasiya jurnalist aşı sayızlı sürəli qoyna eləs axtin doyuslayı qaraqacı. Agar jurnalist yugra bu açıqra işlemişik ki, mağoy zas iş vükkəs xadın kuma gəli. Mamşe zas cəmiyyəti vodun dağa mivalla bu haqa. Xiqal etdi Respublikani xərin qoy dağısını vaziyyatka qafa bu. Qiyna Respublikaya mağını uvayıq qora yigidli enki vacim proyekt bir işlilqa açı vodun bu. Xiqinə misalan təhsil vodun. Əxrin isə mişə maab geyb dağamda vaziyyat yaranmış uqa. Mançıda savaydı zı qujnada madaniyyə spuk roli. Mançıqa bağlıda sabara vacimi proyekt bir işlilmişə yan vodun bu. Həşi dağısını ekstremizm ayka, terörizm ayka, qujnaba mübarizə uqayka vodunla. Mançıda çin nəticə bu helen bu. Mançıda qiyar Respublikani xərin qoy maqasa bu jurnalistlərin sual bişi cavab buqo. Mən bu cürə bu cürə mə ka. Sual bişin gəlləsi mi qamı qoyan yığılsanız ki kan yığın cağı bişiz qasırı mı ıqa. Qoruşun yekum ki kan assosiasiyanı xana Rajab Musayev Dağıstan xana us axtına qiymatı. Mağuni oyğa gəd maraqqan qoruş ilğıcı. Günü sürəli Ramazan Abdullatibov qoruşun iştirakçısız uğur bu arzulamışa o.
Rutur rayonu administrasiyonun rayonu markazı Hamukhani yükseleniseniz kasirin yuvarışkan bağ açı. Mani yığıl administrasiyonun gırgın içeri umacı skepçi. Uhtanın bağ açı rayonu administrasiyonun kharına Davut Süleymanov fukre uka. Mani yığıl umacı yığı kepçi mişi cürba cür yuvar ezo. Şu ahirini haber bir skırı uo. Salamat ba ağamı. Şu Dağıstan İradyo İşe Tekniğimizin bir bölümüşü.